Ağız mən sənə tapışırmamışam ki ya. Dilvi düz saxla. Yeri geç. Mama, hara gedirsən? Ay qız, gedir gedir ha. Necə işi çorlamısan? Ged elə də düzəlt. Yeri. Dur geçsin, dur mənə gedir ürək dərmanı götür, ürək ağrısı tapdı məni. Tamam ha. Tamam. Sən bu qızımın dili dincdiyan burada. Aləmi qatdı bir-birinə yer. Bu yataqda ay bədi. Qoy. Qaç, mənə bir şinni eləmə gəl. Get çalın. Aaa! Hey! Benden çok istiyormuş ya maşını.